Əgər İranın Rusiyaya ballistik raketlər göndərdiyi təsdiqlənsə və həmin raketlərin Ukraynaya qarşı istifadə olunduğu qeydə alınsa, rəsmi Kiyev Tehranla diplomatik əlaqələri kəsə bilər. Ukrayna Xarici İşlər Nazirliyinin sözcüsü Georgi Tiki bu barədə xəbərdarlıq edib. O, haqqında xəbərlər yayılan raket tədarükünün iki tərəfli münasibətlərdə çox ağır nəticələrin olacağını bildirib və İranın Kiyevdəki müvəqqəti işlər vəkilinin bu barədə məlumatlandırıldığını diqqətə çatdırıb. Rusiyanın İrandan ballistik raketlər qəbul etdiyini Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken də təsdiqləyib. O, Rusiya-İran hərbi əməkdaşlığının Avropanın təhlükəsizliyini təhdid etdiyini diqqətə çatdırıb. Amerikalı diplomat Rusiyanın İrandan aldığı ballistik raketləri böyük ehtimalla qarşıdakı həftələrdə Ukraynaya qarşı istifadə etməyə başlayacağını deyib.